Salam değerli aziz izləyicilərimiz. Bu günlər Binə qəsəbəsində Savxoz adasının sizin üçün belə bir gözəl bir şirin evin çəkilişinə gəlmişik. Dəyərli izləyicilərimiz, evimiz kürsülü, qəşəng hündür, 3 otaqlı, qiyməti çox münasib qiymətə deyilən. Həyətinə də ki, maşın rahatçılıqla daxil olur. Palbalımızın qapısına kimi qoyulubdur qəşəng. Hər otağa da keçid qoyulubdur dostlar. Dəyərli izləyicilərimiz, kombi sistemimizin xəttinə kimi və dörd tərəfi də cüt daşla tikilmiş bir evdir. Bu evimizin yan tərəfidir. Həyətinə də rahatçılıqla maşın daxil olunur. Ətraf yaşayışlıdır. Evimiz koridor proyektli evdir. Girişdə belə bir koridorumuz. Lakına kimi qəşəng səliqəli vurulubdur. Burada sağ tərəfdə bizim mətbəximizdir. Və sol tərəfdə bizim oturma otağıdır dəyərli izləyicilərimiz. Kabel televizoruna kimi hər bir şey çəkilibdir. Və burada bir yataq otağı. Bu da bizim ikinci yataq otağımızdır, dəyərli dostlar. Burada da sanitar və sanuzel qovşaqdır. Aksesuarlar təbii ki, ev yiyəsi tərəfindən də qoyulub veriləcək. Qiymət 39 min manata deyilir. Binə qəsəbəsində, Savxoz ərazisində məxmərdən sola dönəndə belə deyim də sizə, golf adalarının, Xəyallar adasının yaxınlığında yerləşir dəyərli dostlarımız. Allah alanda satanda xeyir versin. Çox gözəl, səliqəli, şirin evdir. Qiyməti 39 minə deyilir. İnşallah gəldiyinizdə real alıcı ilə danışıb razılaşma olar. Allah alanda satanda xeyir versin. Sağ olun, var olun.